Ukrayna Rusiyaya təslim ola bilər. Trump istədiyini aldı. Avropa ağır yükün altında tək qaldı. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'ın Ukraynada müharibənin dayanması istiqamətində siyasəti hələ ki nəticə vermir. Dövlət Departamentinin rəsmi nümayəndəsi Tammy Bruce deyib ki, artıq Amerika Birləşmiş Ştatları Rusiya ilə Ukrayna arasında danışıqlarda vasitəçi rolunu oynamayacaq. Moskva və Kiyevin bir-biri ilə üz-üzə, vasitəçisiz birbaşa danışıqları üçün bir sıra addımların atılması vacibdir. Hazırda isə tərəflər bir-birinə qarşı çox sərt və kəskin ifadələr işlədir. Məsələn, Rusiyanın Xarici İşlər Nazirliyi Ukraynanın 1991-ci il sərhədlərinə qayıtmasına yol verməyəcəklərini bildirib. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin rəhbəri Marco Rubio Rusiyanı 2014-cü il sərhədlərinə sürüşdürə bilməyəcəklərini deyib. Bu, Ukraynanın ərazi bütövlüyü ilə bağlı Amerika Birləşmiş Ştatları və Rusiyanın yaxın mövqedən çıxış etdiklərini göstərir. Bir müddət əvvəlsə Ağ Ev Ukraynanı NATO-ya üzv olmaq istəyində qınamışdı. Trump Putinin müharibəni dayandırmaq istədiyinə inanır, ancaq başının aldadıldığını da istisna eləmir. Dövlət Departamentinin Rusiya ilə Ukrayna arasında vasitəçilikdən çəkilməsi barədə faydalı qazıntılara dair saziş imzalanandan sonra açıqlaması da təsadüfi sayılmır. Məlumata görə bu razılaşma ştatlara alüminium, grafit, neft və təbii qaz da daxil olmaqla Ukraynanın təbii ehtiyatlarının inkişafı ilə bağlı yeni investisiya layihələrinə imtiyazlı giriş imkanı verəcək. Sənədə əsasən Ukrayna yeni icari haqqı və yeni sahələrdə faydalı qazıntıların çıxarılması üçün yeni lisenziyalardan əldə olunan bütün gəlirinin 50%-ni bu fonda verəcək. Amerika Birləşmiş Ştatları və Ukrayna fondun idarə olunmasında bərabər səsə sahib olacaqlar. Sazişdə vurğulanan bəzi məsələlər bulardır. Ukrayna heç nə vermir. Bütün mülkiyyət və nəzarət onun əlində qalır. Ölkənin təbii sərvətləri, şirkətləri, resursları Ukraynalılara məxsusdur. Tərəflərin heç birinin səs vermə üstünlüyü yoxdur. Ukrayna Amerika Birləşmiş Ştatlarına borclu deyil, fond kredit deyil, investisiya platformasıdır. Saziş Ukrayna konstitusiyasına zidd deyil. Bu onun Avropa inteqrasiyası kursuna uyğundur. Pul yalnız yeni lisenziyalardan gəlir. Fonda maliyyə vəsaitləri mövcud olanlardan deyil, yalnız yeni yataqlardan gələn gəlirlərdən daxil olur. Ağ Ev, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqından investisiyaların cəlb olunmasına yardım eləyəcək. Pulların tam olaraq nəticəyə işləməsi üçün fond vergi ödəməyəcək. Amerika Birləşmiş Ştatları pul və yardım verir, Ukrayna yeni yataqlardan gələn gəlirlərin bir hissəsini qoyur, tərəflər yeni layihələrə yalnız Ukraynada sərmayə qoymağa birlikdə qərar verəcəklər. Bu, hasilat, infrastruktur, neft və qaz sahələrini əhatə edə bilər. İlk 10 il ərzində mənfəət bölünmür. Hamısı Ukraynanın bərpasına gedəcək. Ukrayna hökumətinin başçısı Denis Şmıgalin sözlərinə görə, sazişə əsasən ölkəsi təbii sərvətləri, resursları və infrastrukturu üzərində tam nəzarəti saxlayır. Saziş Ukraynanın Amerika Birləşmiş Ştatları qarşısında əvvəllər iddia olunan birbaşa borc öhdəliklərini nəzərdə tutmur. Donald Trump bildirib ki, Amerika Birləşmiş Ştatları Ukraynada mineralların təhlükəsiz hasilatını təmin edəcək. Volodymyr Zelenskinin sözlərinə görə, sənəd Ukraynaya sərmayələr üçün imkan yaradan real bərabər hüquqlu müqavilədir. Ağ Ev bu sazişdən böyük fayda əldə edəcəklərinə dair açıqlama yayıb. Sazişin imzalanmasını Donald Trump'ın başçılığı altında Amerika Birləşmiş Ştatlarının Ukrayna ilə bağlı planının birinci mərhələsinin başa çatması kimi dəyərləndirmək olar. O, prezidentliyinin birinci 100 günlüyündə sazişin imzalanmasını həll edib. Növbəti 100 günlükdə əsas diqqət atəşkəsə ayrılacaq. Çünki Amerika Birləşmiş Ştatları Ukrayna ərazisində hasilata başlayacağı halda Rusiyanın o bölgələrə hücum eləməsi bütün normaların pozulması kimi dəyərləndiriləcək. Amerika Birləşmiş Ştatları Rusiya ilə Ukrayna arasında vasitəçilikdən imtina eləyərək missiyanı Avropanın üzərinə qoymağa çalışır. Tammy Bruce deyib ki, Avropa bu müharibəyə son qoymaq üçün real resurslar və siyasi iradə ilə addım atmalıdır. Sazişin imzalanması, Ağ Evin vasitəçilik missiyasından imtina eləməsi Rusiya ilə müharibədə Ukraynanın məğlubiyyətinə səbəb ola bilər. Çünki Avropa İttifaqı müharibədə Moskvaya qarşı hərbi siyasi müqavimət göstərməyə qadir deyil. Qitə ölkələrinin 25 minlik sülhməramlını Ukraynaya göndərməkdə çətinlik çəkməsi onların siyasi iradəsinin zəifliyindən xəbər verir. Rusiya xəbərdarlıq eləyərək bildirib ki, bu addım dünya müharibəsinə səbəb olar. Ona görə də ittifaq bu məsələdə daha çox Amerika Birləşmiş Ştatlarına arxalanır. Ağ Ev vasitəçilikdən imtina eləməklə Avropalılara vəziyyətlərini göstərə bilib. Bu da ştatların Ukrayna sərvətlərini Avropa İttifaqı ilə bölməyəcəyi anlamına gələ bilər.
pay almaq üçün Avropa İttifaqı Moskva ilə Kiyev arasında atəşkəs haqqında razılığın əldə edilməsi üçün özünü sınamalı olacaq. Beləliklə, Amerika Birləşmiş Ştatları bu mərhələdə iki istiqamətdə uğur əldə edib. Biri Ukrayna ilə sazişin imzalanması, o biri isə Rusiya ilə danışıqlara nail olmaq. Bundan sonra növbə Avropa İttifaqınındır. Böyük güclər aralarında razılığa gələ bilmədiklərindən Ukraynada müharibə davam edir. Rusiya isə yeni ərazilər tutmaq üçün əməliyyatlar keçirir. Şimali Koreya hakimiyyətinə təşəkkürlərini bildirir. Sədrəddin İsmailov, Leyla Mehdi qızı, Report.